Azərbaycan Respublikasında həyata keçirilən davamlı iqtisadi inkişaf siyasətinin mühüm şərtlərindən biri kimi şəffaflığın və maliyyə intizamının təmin edilməsi, həyata keçirilən iqtisadi islahatların korrupsiyaya qarşı mübarizə tədbirləri ilə dəstəklənməsi, prokurorluq orqanları tərəfindən qanunla ona həvalə edilmiş səlahiyyətləri çərçivəsində daim diqqət mərkəzində saxlanılmaqla, adiətli dövlət qurumları ilə əlaqəli şəkildə korrupsiyaya hüquq pozmaları törətmiş vətəndaşlara qarşı mübarizədə ardıcıl tədbirlərin icrasını davam etdirir. Başprokurorluqdan pravda.az-a verilən məlumata görə, bu çərçivədə Azərbaycan Respublikasının Başprokuroru yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsinin 161 qaynar xətt əlaqə mərkəzinə Abşeron rayon icra hakimətinin vəzifəli şəxslərinin qanunsuz əməlləri barədə daxil olmuş müraciətlər araşdırılmışdır. Bunlarla bağlı həyata keçirilən kompleks əməliyyat-istinad tədbirləri ilə Abşeron rayon icra hakiməti memarlıq və tikinti şöbəsinin müdiri baş memar Acif Əliyevin vətəndaşa tikinti üçün Ərəzə layihə hazırlamadan və ya rayon icra hakimətinə tikintiyə icazə üçün rəsmi qaydada müraciət olunmadan, müvafiq zəruri sənədləşmə aparılmadan tikinti aparılması üçün ümumi himayədarlığı həyata keçirəcəyini bildirib, Abşeron rayon icra hakiməti MKTB-nin Xırdalan şəhəri 3 saylı mənzil təsərrüfat istehsalat investisiya təmir sahəsinin rəisi Murad Əhmədovun vasitəsi ilə 3000 manat məbləğində pul vəsaitini rüşvət qismində istəyib almasına Daha sonra tikinti obyektində aparılan tikinti quraşdırma işləri zamanı ümumi sahə həcminin artmasını bildirib, əlavə olaraq vətəndaşdan 1500 manat məbləğində pul vəsaitini rüşvət xismində almasına Murad Əhmədovla aralarında bölməklə şəxsi ehtiyaclarına sərf etməsinə əsaslı şübhələr müəyyən edilmişdir. Bununla əlaqədar Akifəliyev 23 20 iyun 2020-ci il tarixdə Cinayət Məcəlləsinin 311.2-ci rüşvət alma maddəsi ilə təqsirləndirilən şəxs qismində Cəlb edilməklə ona həmin maddədə nəzər tutulan ittiham elanı olunmuş Binəqədi rayon məhkəməsinin qərarı ilə bu barəsində 4 ay müddətə həbs qəti imkan tədbiri seçilmişdir. Həmçinin istintaqda Murad Əhmədovun özünün Akifəliyevlə yaxın münasibətlərinin olmasını, həmin münasibətdən istifadə edərək vətəndaşın Xırdalan şəhərində yerləşən Av Park yaşayış kompleksinin əzində 96 kvadrat metr qeyri-yaşayış sahətinin texniki şərtlərinin dəyişdirilməsi və isticiz layihəsinin hazırlanması imkanına malik olmasını Onun müqabilində 2500 manat məbləğində pul vəsaitinin rüşvət qismində verilməsinin zərərli olmasını yalanan bildirərək vətəndaşı aldatmasına, qeyd edilən məsələni müsbət həll üçün onun 1000 manat məbləğində pul vəsaitinin ələ keçirilməsinə, o cümlədən vətəndaşın xeyrinə edəcəyi hərəkətə görə sonuncunu 1500 manat məbləğində pul vəsaitini rüşvət qismində verməyə təhrik etməsində şübhələr üçün əsaslar məhdl edilmişdir. Müraciət üzrə Baş İdarənin əməkdaşları tərəfindən keçirilmiş təxirəsalmaz istintaq əməliyyat tədbirləri nəticəsində Murad Əhmədov vətəndaşı aldataraq 1000 manat məbləğində pulu 20 -si iyun 2020-ci il tarixində ondan alarkən cinayət başında yaxalanmışdır. Qeyd olunan qanunsuz əməllər məhkəmə qərarı əsasında keçirilmiş əməliyyat axtarış tədbirlərinə uyğun olaraq audio-video çəkilişlərlə təsdiq olunmuşdur. Murad Əhmədov Cinayət Məcəlləsinin 32.4.312.1 Rüşvət verməyə təhrik etmə və digər maddələrlə izlə təqsirləndirilən şəxsin qismində cəlb edilməklə barəsində məhkəmənin qərarı ilə 3 ay müddətdə həbs qəti imkan tədbiri seçilmişdir. Hazırda cinayət üzrə digər təqsirli şəxslərin, eləcə də baş vermiş qanun pozuntularında iştirakı müəyyən edilən rayon icra hakimətinin əməkdaşlarının tam dairəsinin müayinələşdirilərək məsuliyyətə cəlb edilməsi istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Azərbaycan Respublikasının Baş Prokurorluğu bu qəbildən olan qanunsuz hallarla üzləşən vətəndaşlara Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin 161 saylı qaynar xətti ilə əlaqə mərkəzi və baş prokurorluğun 961 nömrəli çağırış mərkəzinə məlumat verməsini tövsiyə edir.